Vətən müharibəsi başa çatdıqdan sonra imzalanan 10 Noyabr tarixli birgə bəyanatın şərtlərinə görə hər iki tərəf hərbi əsirləri, girovları və digər saxlanılan şəxsləri mənsub olduğu ölkələrə qaytarmalıdır. Hazırda bu proses nəzərdə tutulduğu kimi davam etsə də, Ermənistan tərəfi bəzən həmin məsələlərdə qeyri-səmimiyyət nümayiş etdirir. Çünki həm birinci, həm də ikinci Qarabağ müharibəsindən düşmən tərəfində hələ də Azərbaycanda itkin kimi hesab olunan şəxslərin özünün və ya cəsədlərinin saxlanılması ehtimalı var. 1-ci Qarabağ müharibəsində bu soy mülk əhali ilə hərbçilər, girovların ümumi sayı 4000-ə yaxınlaşırdı. Son müharibədə isə 28 nəfər hərbiçimizdən indiyə qədər hələ heç bir xəbər yoxdur. Təəssürüsər olsun ki, biz bu məsələdə Ermənistan tərəfinə bütün şəraiti yaratdığımıza baxmırıq. Onlar üçün demək olar ki, hər gün tuman, soyğun və xüsusi tədbirlər istifadə olmaqla qalan müddət ərzində davamlı olaraq döyüş əməliyyatlar zonasında axtarışlar aparmağa geniş şəraitlər yaratmağımıza baxmayaraq Erməni tərəfi bizə indiyə qədər cəmi 7 nəfər 1-ci Qarabağ müharibəsi və həlak olan və 10 nəfərə yaxın 2-ci Qarabağ müharibəsində həlak olan hərbiçilərimizin cəsədlərini qaytarıb. Ekspert Ədalət Verdiyevin sözlərinə görə, bu proseslərdə Azərbaycan olaraq qarşı tərəfin daha səmimi və dürüst olmasını gözləyirik. Ümumilikdə isə Ermənistan tərəfi üzərinə düşən öhdəlikləri tam miqyasda yerinə yetirmir. Döyüş əməliyyatları başa çatdığı 10 noyabr tarixindən sonra Cəsəd axtarışları 13 noyabrda başlanıldı. Yəni 3 gün sonra biz artıq ermənlərə öz cəsəd toplamanlarına imkan yaratdıq. Bugünkü günə qədər ümumi ermənlərin Qarabağ ərazisindən topladığı cəsəd sayı 1496-dır. Lakin proseslərdə getdikcə artan dinamika müşahidə olunsa da, bu hələ də ərazidən bir miqdar erməni cəsədinin hələ də qaldığı ehtimal olunur. Ekspert həmçinin qeyd edib ki, ötən gün ərzində Qarabağda daha 6 erməni hərbi qulluqçunun məyt qalığları aşkarlanıb.